Salam uşaqlar, bugün mən sizə Roma mədəniyyəti haqqında məlumat verəcəm. Deməli uşaqlar, eramızdan əvvəl 1-ci əsr bizim eranın 1-ci əsri. Bu Romada poeziyanın qızıl dövrü hesab edilir. Eramızdan əvvəl 1-ci əsr və bizim eranın 1-ci əsri Roma poeziyasının nəyi qızıl dövrü hesab edilmiş olur. Romada bir çox görkəmli şəxsiyyətlər, alimlər, yazarlar mövcud olub və bunlardan məsələn Plinini göstərə bilərik. Plini təbiət tarixi əsərini yazıb. Deməli, ən məşhur şəxslərdən biri Plini idi ki, o təbiət tarixi əsərini yazmışdı. Deməli, Plini əsasən Vezuvi vulkanı püskürəndə o gedir lavanı, o vulkanı daha yaxından görmək məqsədi ilə ona o qədər yaxınlaşır ki, hardasa eramızın 78-ci ilində baş verir bu, o vulkana düşür və ölür. Deməli, Plini təbiət tarix əsərini yazmışdı, 78-ci ilində Vezuv vulkanına düşüb orada həlak olubdu. Lukretsi var, Lukretsi də ən məşhur yazarlardan biridir, o cisimlərin təbiəti adlanan əsər yazıb. Ondan sonra Varron var. Varron kənd təsərrüfatı və latın dili haqqında əsərlər yazıb. Deməli, Plini təbiət tarixini, Lukretsi cisimlərin təbiət adlarının əsərini, Varron kənd təsərrüfatı və latın dili haqqında iki əsər yazıb. Vitruvi memarlıq haqqında əsər yazıb. Deməli, Vitruvi memarlıq haqqında əsər yazmış olur. Bundan başqa Vergili var idi uşaqlar. Vergili Oktavianın şərəfinə, Oktavianın sifarişi ilə Eneida poemasını yazıb. Deməli, Eneida poemasını Vergili yazıb. Amma poema başa çatandan sonra Vergili bu poemadan xoşu gəlmir, onu yandırmaq istəyir. Amma Oktavian ona icazə vermir bu poemanı yandırmağa. Livi Andronik var idi. Livi Andronik isə Odisseya poemasını latın dilinə tərcümə elətdirib. Tərcümə edib Livi Andronik Odisseya poeması, yəni Homer'in yazdığı Odisseya poemasını latın dilinə tərcümə edib. Səlnamə əsərini isə İlyada və Odisseya əsasında Səlnamə əsərini isə Kvint Etli yazıb, Enli yazıb. Səlnaməni isə Kvint Enli yazmış oldu. Bu Romanın qədim dövründə olmuş ən məşhur şəxsləri olubdu. Uşaqlar, Romada əsasən latın əlifbasından istifadə edilirdi. Nədən? Latin əlifbasından. Romalılar ən düzgün təqvim hazırlaya bilmişlər və onlar şəhərin əsası 753-də qoyulmuyor. Onlar da il başlanğıcı ondan götürülürdü. Məsələn, ən düzgün təqvim orada Sezarın dövründə hazırlanmışdı. Deməli, İmperator Sezar Romada çox düzgün bir təqvim işləyə bilmişdi. Məsələn, onlarda hardasa sentyabra 7-ci ay deyirdilər, dekabr var idi, 10-cu ay hesab edilmiş olurdu, iyul Sezarın şərəfinə qoyulmuşdu, avqust da Oktavianın şərəfinə adlanan aylar olubdu. Uşaqlar, Romada çox məşhur memarlıq abidələr və bax, bunlardan biz Panteon məbədini göstərə bilər. Görsəm, Afinada Parfenondur, Romada isə Panteondur. Panteon, yəni Allahların məbədi hesab edilir. Və orada bir də 50 min tamaşaçı tuta bilən ən böyük bir amfiteatr Kolizey amfiteatrı var. Deməli, Kolizey amfiteatrı ən böyük amfiteatrdır ki, 50 min tamaşaçı tuturdu. Ən məşhur məbəd isə Panteon məbədi, yəni Allahların məbədi hesab edilmiş olurdu. Romada heykəltaraşlıq da inkişaf etmişdi və Roma heykəltaraşlarının Yunan heykəltaraşlarından fərqi o idi ki, Roma heykəltaraşları insanın daxili aləmini, onun xarakterini göstərə bilirdi. Axı, Yunanlar bildik ki, Fidinə Miron idi ən məşhur Yunan heykəltaraşları. Onlar insanın hərəkətini göstərə bilirdilərsə, Romalılar daha da irəli gedə insanın daxili aləmini, onun xarakterini göstərə bilirdilər. Romalılar eyni zamanda bu günlərin hamının istifadə edə bildiyi ən mühüm ixtiralardan birini etmişdi. Bu da betondur. Bax, bugün hamının istifadə etdiyi, bütün dövlətlərin istifadə etdiyi mühüm nəyi, betonu ilk dəfə olaraq Romalılar ixtirə edir. Romalılar çox allahlı olublar. Məsələn, Yunan tanrıları Roma tanrıları da olub. Amma onlar Yunan tanrılarının sadəcə adlarını dəyişdiriblər.
Uşaqlar, Roma ilk əvvəllə çox Allahlılıq olsa da, sonradan Xristiyanlıq yaranıb. Xristiyan dininin batısı kimidir? İsa Peyğəmbər. Eləmi? İsa Peyğəmbər eramızın əvvəllərində, artıq bizim eranın əvvəllərində İsa Peyğəmbər harada? Fələstində doğulur. Fələstində anadan olur. İndiki Fələstində anadan olur İsa Peyğəmbər eramızın əvvəllərində. Və o yeni bir din meydana gəldi, bu da Xristiyan dinidir. Yəni İsa Peyğəmbərin yaratmış olduğu, təşkil etmiş olduğu din adlanır, Xristiyan dini adlanır. Onların müqəddəs kitabların adı İncildir. Özləri isə ona xoş xəbərlə Evangeliya deyirlər. Deməli İncil İsa Peyğəmbərin təşkil etdiyi Xristiyan dininin kitabıdır. Və bu dinə batçılıq edən adamlara yepiskop deyirdilər. Amma Romalılar İsa Peyğəmbərə inanmır, onu edam edirlər, onu çarmıxa çəkirlər. İlk dəfə olaraq İsa Peyğəmbərin təşkil etdiyi bu dini qullar və yoxsullar qəbul edir. Xristiyanlığı ilk dəfə olaraq kimlər? Qullar və yoxsullar qəbul etmiş olur. Bu dinin yaranmasından 300 ildən sonra, yəni 313-cü ildə Roma İmperatoru Konstantin Xristiyanlığın sərbəst ibadətinə icazə verdi və Xristiyan dini rəsmi dövlət dini elan edir. Deməli, təqribən 1-ci əsrdə yaranmış bir din 313-cü ildə, yəni 4-cü əsrdə rəsmi dövlət dini kimi qəbul edilmiş olur Konstantin tərəfindən 313-cü ildə. Və Konstantin də buna görə də ona müqəddəs adı verilir, müqəddəs Konstantin deyirlər ona.